Günək xanım, nəyisə süpürməyə, süpürmək danışırsınız da, maraqlısınızsa, beynəlxalq təhsil mərkəz. Yox, beynəlxalq təhsil mərkəzinə işə götürdü. İşə götürəcəm. Bəs o maaşla bu 4 dənə uşağına necə baxacaq Xoşqadam xanım? Uşağımız Birləşdirilməməsi lazımdır. Sığınacaqda yer tutmamaları lazımdır. Sığınacağa yerləşdirilməlidir. Doğrudan da atası olmayan, anası olmayan. Sizin evində qalmalıdır ondan şu an. Bu qızın xeyir. Sizin evində qalmalıdır. Maşallah, sivimi bıraksan hər yerə səni alarlar. Dilun papuç qədərdir. Hamıya, advokata çatırsan. Bir dəqiqə, sən hara gitmişsən? İş adamına çatırsan. Bilirsən? Bilirsən gitməmişsin, hara gitmişsən? Qonağa görə. Heç də verin uşaqlarda geçsin, otursun, baxsın. Ay xanım, mənə qulaq az. Sən oturmuşsan, köləsini axasın, eləmişsən, hamı iddia alanadır. Heç kəs iddia alanadır. Ay günə... Sən onu sən. Eşdirsin məni. Biz deyilsən. Ay xanım. Kimin alırsan, bir övlədə verirsən, altın övlədə xaçlısan. Mən kimin almıram, ey? Mən 60 manatla uşağa baxıram. Bilirsən, niyə 60 manatla baxırsan? Niyə qeyb işləmirsən? Ay günə 2000 manatı almaq üçün təhsil almalısan, oxumalısan, yapmalısan dəmir stulların üstündə, partaların arxasında bir-bir gələndə. Fikirləşmirdin ki, mən bunu necə saxlayacağım? 23 yaşım var, hər il hamilə qalmışsan.